bid'at nədir? Yəni bid'at Peyğəmbər sallallahu aleyhi ve sellemin etmədiyi bir şeylərdir. Hansı ki onun dövründə olmayıb və ona ehtiyac olub olduğu zaman hətta olunmayıbsa və sonradan əgər çıxırsa, insanlar onu edirsə artıq nə sayılır? Yəni bidət sayılır. Yəni Peyğəmbər sallallahu aleyhi ve sellem kullu muhdəsatin bid'a. Hər bir yeni çıxan şey bidətdir. Hər yeni çıxan şey bidətdir. Və kullu bid'atin dalal və hər bir bidət də yəni zəlalətdir. Və ona görə insan çalışmalıdır ki, əməlinin qəbul olunması üçün ixlasla onu yerinə yetirsə və həmçinin baxmalıdır ki, onu Allah Rasulü sallallahu aleyhi ve sellem yerinə yetirir, yoxsa yerinə yetirmir. Əgər yerinə yetiribsə, onun necəliyini də öyrənməlidir. Çünki Allah Teala bizə ibadəti əmr etməklə yanaşı, ibadətin necəliyini də əmr edib. Yəni, kimsə deyilməz ki, Allah Teala ibadəti əmr edib və mən də bu formada etmək istəyirəm. Yəni, heç kəsin ixtiyarı yoxdur ki, özünün kefinin istədiyi şəkildə Allaha yaxınlaşsın. Heç kəs bunu edə bilməz. Allaha insanı Allaha yaxınlaşdıran tabiçilikdir. Ona görə o vaxt bəzi insanlar da Allahı sevdiklərini iddia edirdilər və Allah Teala onları yoxlamaq üçün, imtihana çəkmək üçün Əl İmran surəsi 31-ci ayə nazil etdi. Allah Teala buyurur: "Qul in kuntum tuhibbunallaha fattabi'uni." Deyir ki, əgər siz Allahı sevirsinizsə, mənə tabi olun. "Yuhibbukumullahu və yaghfir lakum dunubakum." Onda Allah sizi sevər və günahlarınızı bağışlayar. Yəni, bu ayə açıq-aydın tərəzidir. İnsanın sevgisini yoxlayır. Əgər insan Allahı sevirsə, Muhammed sallallahu aleyhi ve selləmə tabi olmalıdır. Əgər iddia edirsə və sonra sevdiyini iddia etdiyi halda Peyğəmbər sallallahu aleyhi ve selləmə tabi olmursa, sonradan çıxan yeniliklərlə Allaha ibadət edirsə, bir növ o insan öz sevgisində yalancı sayılır. Əgər həqiqətən sevirsə, yəni kənara çıxmamalıdır. Nə gəlibsə, yəni insan o gələnlə, varid olanla, sünnədə sabit olanla kifayətlənməlidir. Yəni heç vaxt sünnə gözəl, yəni bidət gözəl sayıla bilməz. Və bəziləri deyirlər ki, bidət həsənə, həsənət bidət, gözəl bidət, bidət heç vaxt yəni gözəl ola bilməz. Ona görə İbn Ömər radiyallahu anhə buyurur ki, kullu bidətin dalalə və inkən rəahən nəfsü həsənə, hər bir bidət zəlalətdir, insanlar onu gözəl görsələr belə. İnsanlar onu gözəl görsələr belə. Yəni, həmçin bir problem ortaya çıxır ki, bəzi insanlar hədis gəldiyi zaman hədisin qabağına alimlərin ya kiminsə sözünü qoyur. Yəni, bu çox təhlükəli bir haldır. Allah qorusun, hətta yəni, belə bir hal zındıqlığa gətirib çıxara bilər və hətta insanın əməllərinin batil olunmasına gətirib çıxara bilər. Yəni, ola bilər, məsələn, biz də deyir ki, alimlər iştihad edib, savablarını qazanırlar. Onlar dedikləri düz çıxarsa, iki savab qazanır və səhv çıxdığı zaman yenə bir savabını qazanır. Amma problem səndədir, məndədir ki, yəni bildiyimiz halda, səhih hədis ortada olduğu halda insan kiminsə sözünü, rəyini, fikrini və yaxud da məzhəbini Peyğəmbər sallallahu aleyhi və səlləmin səhih hədisindən yuxarı qaldırırsa, Allah qorusun, insanın əməlinin batil olmasını gətirib çıxarır. Necə ki, İbn Qayyim rəhiməhullah buyurur, Hücrə surəsində keçən ayə haqqında Allah Teala buyurur ki: "Ya eyyuhəllədinə əmənu lə tərfa əsvatukum fəvqa savtin nəbi." Ey iman gətirənlər, siz səsinizi Peyğəmbər sallallahu aleyhi ve sellem səsindən yuxarı qaldırmayın. "Və lə təcəhəru ləhu bil qavli kəcəhri bəğdikum li bəğdin ən təhbata əməlikum və əntum lə təşğurun." Və bir-birinizi çağırdığınız kimi uca səslə onu çağırmayın və özünüz də hiss etmədən, bilmədən əməlləriniz batıl olar. Yəni, bu ayə onu bildirir ki, insan bilmədən, özü də hiss etmədən əməli batıl ola bilər. Və həmçinin İbn Qayyim rəhiməhullah buyurur ki, əgər Peyğəmbər sallallahu aleyhi və səlləm həyatında ikən insanın səsini, onun səsindən yuxarı qaldırması onun əməlini batil edirdisə, onun vəfatından sonra kiminsə sözünü, rəyini, fikrini, məzhəbini onun sözündən yuxarı qaldırmaq, onun sözünün qarşısına qoymaq necə insanın əməlini batil etməsin. Allah qorusun, ona görə bu məsələ çox təhlükəlidir. Əgər belə olarsa, insana sadəcə əməlindən yorğunluq qala bilər. Çünki əməlin qabul olması üçün şərtlərdən ixlasdır və sünnəyə müvafiq olmaqdır. Əgər müvafiq olmadan insan nə qədər ibadət etsə də, əyilib qalxsa da ona yorğunluq qalır.